Tərtər rayonunun Azad Qaraqoğlu və Bərdənin Yeni Daşkənd kəndlərində yem emalı müəssisəsi fəaliyyətə başlayıb. Müəssisə heyvandarlıq təsərrüfatlarının yemə tələbatının bir hissəsini ödəyəcək. Bunun üçün yem emalı istehsal sahəsi və anbar inşa olunub. Hər birinin saatda 2 ton toxum təmizləmək, yem üütmək və ot doğramaq gücü olan avadanlıq quraşdırılıb. Kiçik və orta biznesin inkişafı agentliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə bildirilib ki, regionlarda icma əsaslı biznes yönümlü layihələrin icrası, aqrar sektorun inkişafı və məşğulluğun artırılmasında böyük əhəmiyyətli var. Azərbaycan hökuməti və Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin birgə həyata keçirdiyi sosial-iqtisadi inkişaf fəaliyyəti layihəsi çərçivəsində bölgələrdə indiyə qədər 22 yem emalı müəssisəsi istifadəyə verilib.